2010-cu ilin yanvar ayının 26-sında Xalqbank ASC-nin Mingəçevir şəhərində olan filialından kredit götürmüşük. 19.166 manat pul götürmüşük. Həmin pulu ödəyən vaxtı müəyyən gecikmələrimiz olub əvvəlcədən. Bu da səbəbi var, o səbəbini də açıqlayacağım sizə. Həmin pulu götürəndən bir ay sonra, yəni yanvar ayının 26-sında götürmüşük, birinci ayını ödəmişik. Həmin pulu 1250 manat bir ayda pul ödəmişik. Sonra biraz gecikmə olub, ardasa 7-8 ay müddətində verə bilməmişik. Bunun da məqsəd səbəbi olubdur ki, işlerimiz tamamilə bağlanıb. Laçın rayonunun orta məktəbi olub orada 43 nömrələrin. Məktəbin direktoru mən işləmişəm. Ailə üzvlərimiz də orada müəllim işləyir. Demək olar ki, bizim ailədə 5 nəfərin 4-ü müəllimdir. Məktəb bütün bağlandıqdan sonra bu gecikmə oldu. Sonra mən bu kreditlə bağlı Xalqbank ASC-nin Mingəçevir filialı Mingəçevir Şəhər Məhkəməsinə şikayət verdi. Şikayətə 30-cu sentyabr 2010-cu ildə Mingəçevir Şəhər Məhkəməsi baxdı. Həmin vaxtı İsbəndiyar Şəfiyev adında hakim bizim prosesi o apardı. Və bankın tələbini, iddiasını qəbul elədi, təmin elədi. Ondan bu birinci prosesdən sonra məhkəmələr proseslər davam elədi. 2012-ci ildə demək olar ki, mən artıq 10.800 manat pul ödəmişdim. Bizim evdə, ailədə, yəni kredit götürən kimi o bu işlə bağlı səbəbkar olduğumuz halda onlar bizi yaşadığımız mənzili xəbərimiz olmadan Bakı Hərraş İdarəsinə, Külək MMC-yə alqı-satqıya göndərmişdi. Alqı-satqı edilən vaxt bizim xəbərimiz olmadı. Yəni, bizə məlumat vermədilər, bizim gəlməyimizi təmin eləmədiklərində görə biz bunu çox geçmirdik. Artıq bankın balansına bu evi salandan sonra baxdıq ki, bizim evimizi bank alıb, balansa salıb, üstəlik də həmin dövrdən də bizə ödəniş edirlər. Mən getdim Mingəçevir şəhər filialının direktorunun yanına, Xalqbank. Ondan söhbət elədim ki, bəs biz bu pulu ödəyirik, siz razılaşmışsınız ki, gecikməmiz oldu, bunu qərar məhkəməsinin xeyrimizə qərar verdi, iddia verdiyinizi təmin elədi. Amma siz də bu tərəfdən evi aparıb salmışsınız bankın balansına. Bu nə tər olan işdir? Dedik ki, yox, siz ona baxmayın da biz eləmişik, gedibdir, bu belə alınıb. Ancaq biz burada səninlə şərtimiz var. Məhkəmə qətnaməsində verilən 21.744 manatı ödəyəsən, biz sənin evinin sənətin də evini qaytarıb veririk, özünə bundan qutarıb gedir. Mən orada yenə də özüm biraz nəsə şübhəli qaldım, gəldim Bakı mərkəz ofisinə, Xalqbank ASC-nin mərkəz ofisinə. Orada mənə problemi şöbənin müdürü qəbul elədi, Vasil Bayramov. Və bu şöbə müdürü ilə mən də elə həmin söhbət etdim ki, ay Vasil müəllim, bəs biz burada pulu ödəyirik. Nə vaxtandır, bir belə də ödənişim olubdu, təzədən ev gedib çürdü, bankın balansına saldırmışsınız, alıq-satqıya göndərmişsiniz. Bu nə təzədir, bu niyə belə olubdu? Dedi ki, yox, o balansa düşməyinə baxmam, heç bir yerə də şikayət eləmək lazım deyil. O qətnamədə göstərilən 21.744 manatı ödəyib qutararsan, biz sənin evin sənətin qaytarıb özümə verəcəyik. Mən bu baxımdan da inandım bunlara, əlavə başqa yerlərdə də şikayət eləmədim, gözlədim, o 21.744 manat ödənsin, qutarsın, sonra gedim istəyir. 21.744 manatı mən ödədim, qutardım 2014-cü ilin fevral ayının. Dördüydüm ya ikisiydim, belə həmin vaxtı apardım, axırıncı 400 manat qalmışdı o qalıqdan, 21.744-dən. O 400 manatı ödədim, üstdən də biraz keçdi, getdim ki, bəs
sizin dediyiniz rəqəmi mən ödədim, qutardım. O cümlədən məhkəmə qətnaməsində göstərilən rəqəmi. İndi mən gəlmişəm evin sənətini götürməyə. Bu da çekləridir hamısı. O həmin məbləğin o illərdə ödənən Xalqbank İncəşehir filialının verdiyi qəbzlərdir. Pulun qəbzləridir. Bu filialın direktoru dedi ki, yox, indi icazə imkan ver, bir həftəyə qədər də mən baş ofisə müraciət edeyim, ondan sonra gələrsən sənəti verərəm. Yəni bu özü söz veribdir, sonra da mən deyir ki, imkan ver, sənədən müraciət edeyim, mərkəz ofisinin problemi şöbəsinə, müdürünə, nə bilim, orada işləyən o vəzifəli şəxslərə. Bir həftə də keçdi, getdim yanında, sənədən mənə dedi ki, yox, mən soruşmuş demişəm, onlar da deyir və mən də deyirəm ki, bu ucə məhkəmə yoluyla alınmalıdır. Bu sənəti biz birbaşa sağa buradan verməyəcəyik. Axı bizim söhbətimiz olub. Ayan Arməllim, Məhməd Ovanar Mustafa oldu adı, həmin o filyan direktorunu. Və siz mənlə belə bir şərt kəsdiniz ki, bu pul qutarsın, ödənsin, evin sənətini verək. İndi mən təzədən məhkəməyə nə müraciət? Gedim təzədən şikayət yazım. Dedi, yox, bunu ancaq məhkəmə yoluna. Mən də ilk şikayətimi Mingəçevir şəhər məhkəməsində elədim. Ora şəhərin mülkü məhkəməsidir, birinci distansiyadır. Getdim proses vaxtında, mən çağırış yazdı, bildiriş yazdım, Hüseyin Mirzəliyev var orada, hakim. Vaxtında getdim, biraz da bir 15-20 dəqiqə qabaq girdim zala, baxdım ki, orada həmin filialın direktorundan söhbət edir. Girdim içəri girəndə, hakim mənə dedi ki, nəyə gəlmişsən bura? Dedim ki, bizim burada prosesimiz var da, məhkəmə işimiz var, biraz siz bildiriş yazmışsınız, biraz da hakim sizsiniz. Həmin hakimə dedim. Dedi ki, sən burada bu işə həll eləyə bilməzsən. Buradakı məhkəmənin qərarı ilə alqı-satqıya gedir və o ev bankın balansına düşür. Dedim mən o evi balansa salmağın bu kişiyə də, bu bankın filial direktoruna da söhbət eləmişəm. Vasif Bayramova problemli şöbənin müdürüdür Mərkəzi Bankda, onunla da eləmişəm. Azər Cəlilov var orada kredi şöbəsinin müdürü, onunla deləmişəm. O Azər Cəlilov da əvvəl həmin filialın direktoru olub. Sonra oradan dəyişib, indi Mərkəzi ofisdə Mərkəzi Bankın kredi şöbəsinin müdürüdür. Dedi ki, yox, sən get inzibati iqtisad məhkəməsinə yaz iddianı. Orada iddianı orada baxsın. Mən də getdim da bu hakimdir. Mənə yol göstərir ki, belə olmalıdır. Getdim mən də Şəkin İnzibati İqtisad Məhkəməsinə ərzə, iddia ərzəsi yazdım, verdim ki, bax, başıma belə iş gəlir, mən belə ödəniş eləmişəm, bu olub, bu olub, bu olub, nəsə orada olan vəziyyətləri danışmışam, götürüb icrata 6-7 ay müddətində araşdırma aparandan sonra 2014-cü ilin sentyabrında qərar günü baxıb və bizim iddiamızı təmin edir bizim xeyrimizə. Orada müəyyən, müsbət halları da göstərir, o çatışmamazlığı da göstərir. O cümlədən orada bankın hələ məndən artıq 6.991 manat pul almağım da orada qeyd edibdir, həmin qətnamədə. Qərarı verdi, bəli, Kənan Vəliyev, oranın hakimi, Şəkin İnzibati İqtisad Məhkəməsinin hakimidir. O, həmin qətnamənin içərisində olan müəyyən onların mənfi müsbət alanı mənim qətnamədə qeyd edib, sonra da bizim xəbərimiz olmadan da götürüb orada çatışmazlıqları onların korrupsiya eləməyin, o artıq 6.691 manatı yazıqdır burada, onunla bağlı xüsusi qərardat göndərib korrupsiya qərəsinə ki, yəni bu vətəndaşdan bir belə artıq bulandılar. Korrupsiya çağırdı, gəldim orada, deyəsəm, Müzahim adında bir oğlandı, prokurorsisi da onlar elə bilən. Müzahim adında bir oğlandı, gəldim orada qəbul elədi, söhbət elədik. Mənə dedi ki, bəs bu nə tədir, bu nə işdir, belə plan dedi ki, iş bilir, bu məhkəmə baxdı, belə qətnamə də budur. İndi mən evin sənətini ala bilmirəm, onlarla qədər məhkəməyə müraciət etmişdim. Onlar da götürüb belə bir qərar verirlər. Mənə dedi ki, o müzahim mədəm, dedi ki, səndən bu 6.991 manatı bunlar artıq alıq, bu sənin orada şəxsi pulun. Gedən kimi gedib pulunu götürərsən, işiniz indi haradadır, dedim, hələ işimiz məhkəmədə davam edir. Ancaq mən də belə görürəm ki, ona da yuxarıdan tapşırıq olub,
O nətər bu şikayət ərizəsi gəlib sizə çatır, siz deyirsiniz ki, mən məhkəmə icrasını gözləyirəm, onu icraatdan sonra bu işə baxacağam. Tapşırırlar ki, yəni bu işi burada xitam edeyim, biz öz işimizi həll edək, davam edək. Sonra getdik apellyasiya məhkəməsinə verdilər onlar iddianı ki, mülkü, inzibati iqtisad məhkəməsi mülk işə baxmaq qanunsuz. Apellyasiya məhkəməsi də araşdırdı və orada qeyd elədi ki, dedi özü də ki, bu mülkü iş olmağına görə bu işə mülkü qaydada baxılmalı idi. İnzibati məhkəmənin qərarını ləğv elədi, qeydətdən mülkü məhkəmə baxsın. Biz yenidən qayıtdıq mülkü məhkəməyə bir dərzə verdik, Mingəçevir Şəhər Məhkəməsinə. Bizim iddiamızı təmin elədi və bu da həm qətnamədə olduğu kimi burada yazılıb. 6.991 manat bankın bizdən artıq ödənişin qeyd elədi, nədir hissə, nədir o izah hissədə. Qərarı verdi ki, bu Külək MMC-nin apardığı aldı-satqı üçün olan 22.03 protokolu etibarsız hesab edilsin. Bu qərar təmin olundu mu? O, əlavə qulanılma qədər? O qərar təmin olundu. Ancaq sonra elə bunlar təzdən o qərar təmin olunan kimi filan direktorun işdən azad elədilər. Yəni, bu bizə pul borçluğu olduğu halda siz niyə vermişsiniz onun pulunu qətən vermişsiniz? Orada da qətnamələrin hamısında yazılıb ki, o 6.991 manatı bank bundan qanunsuz ödəniş edilir. Haram bunu sizə qaytardılar. Qaytardılar. Apellyasiya məhkəməsində həmin o Rasim Kazımovun qətnaməsinin və yaxud inzibati qayda da baxıldığına görə ləğv elədilər. İndi də orada ləğv elədi ki, yox. Bu qətnamə ləğv olmalıdır, yenidən baxılmalıdır. Biz onda apellyasiya məhkəməsində şikayət yazdıq Ali Məhkəməyə. 2016-cı ildə Ali Məhkəmə bizim iddiamızı təmin elədi, apellyasiya məhkəməsinin qərarını ləğv elədi və yenidən baxılması üçün bizə Şəki apellyasiya məhkəməsinə qaytardı. Şəki apellyasiya məhkəməsi iyun ayının 16-sidir 2016-cı ildə oradan yenidən baxış keçirdi və bizim iddiamızı o da təmin elədi. Ali Məhkəmənin qərarı verəndən sonra. Şakir müəllim, biz baxırıq sizin əlinizdə olan sənədlərdən, yəni rəsmi sənədlərdən, məhkəmə qərarlarından baxırıq ki, burada sizin bütün addımlarınız, yəni doğru yerində o bir il müddətində işsiz qalıbsınız, imkansız olursa pul ödəyəmirsiniz. Amma burada nəticə olaraq pul ödəyirsiniz. Burada belə görünür ki, yəni burada o rəsmi qurumların da çıxartdığı qərarlardan, qətnamələrdən də görünür ki, Xalqbank ASC bankı bəli. Böyük korrupsiya yol verirsiniz, bir vətəndaş üzərində. Böyük korrupsiya yol verirsiniz və bu gündə sizdən evi almaq istəyir. Fikirlər odur, 100%. Ki, evi almaq istəyir. Hə, ki, evi salmaq istəyir, balansa bir də. Hı. O istədiyi məbləği istəyir, məcburi məndən ala. Yəni, indi bunlar korrupsiya hər yerdən eləsə də, eləsə mənim üçün onlar elə bir maraqlı deyil. Amma imenli bankın, nədir, evin bankın balansına düşmək mənim üçün maraqlıdır ki, bu qanunu o nətər deyir, notarial qaydada həll olunursa, mənim evim təzədən niyə balansa gedir düşməlidir? Mənə deyir ki, get, sən ərzə yaz, iddia yaz. O bağışlama müqaviləsini zadın ləğv eləsinlər və iddiada da göstər ki, bu evi Xalqbankın balansına salın. Mən ondan sonra biz buradan o istədiyimiz həmin məbləği, 17.212 manat hərrajın pulunu səndən ödətdirək, ondan sonra deyiləmə kişi, bunu heç o evi balansa salma da, elə məcbur ödətdirmək istəyirsiniz, elə belədir. Niyə balansa saldırın bu evi? Evi mən qanunu qaytarmışam, amma qalmışam. Deyir ki, axı sizin ev o vaxtı çıxarışlarla veriləndən sonra sistemdən silinib, yoxdur. Yəni, nə evim yoxdur burada, nə əsas məbləq borcum yoxdur, nə kreditim yoxdur, nə heç bir şeyim yoxdur. Mən nə bəhanə ilə səndən o pul alım. Gələk bu sistemdə də nə isə olsun, mən deyim ki, bunu ona görə bundan qaytarıb alam. Həmin prosesin son qərarı nə oldu? Həmin prosesin son qərarı həmin o inşallah Quliyev qərar verdi ki, bu ev, bu icraat bankın iddiası bütövlükdə getməlidir, həll olmalıdır, icraata getməlidir, əraca getməlidir. Bankın xeyrinə görə. Məhkəmə prosesinin başlamamasından öncə siz orada olursunuz, siz gedib ata otaqda görürsünüz ki, bankın nümayəndəsindən hakim söhbət edir. Bəli, getdim gördüm söhbət edir. Yəni ikisi bir arada söhbət edir. İkisi zaldaydı, otağında yox. Zaldaydı, mən də girdim, hakim ona heç bir söz demədən ilişdim var ki, sən bura nə edəmsən, sənin işinə inzibati iqtisad məhkəməsi var. Dedim ki, bura Mingəçevir məhkəməsi, bildirişdə bundan gəlmə.
Mən bu bildiriş əlində gəlmişəm ki, bugün burada bizim prosesimiz var. Bu işə baxmaq üçün, özə hakim də sizsin. Yox, sən get. İnzibat İqtisad Məhkəməyə iddianı ver. O sualı verəndə sizə, o fikri söyləyən, siz ona niyə demədiniz ki, məhkəmə hakiminin otağında bank işçisinin nə işi var imeyin bizim bu işlə bağlı? O da, indi mən belə hesab elədim ki, o da prosesə gəldi. Bankın filialı müdürüdür. Filialın direktörüdür. Yəni, həmin günün proses olduğuna mən hesab elədim ki, o da proses üçün gəlir, orada iştirak eləmək üçün gəlir. Ona görə mən olsa, ancaq elə belə indi o dedim bu işlərin hamısını ayağına müəllim, sən yaratmışsan. Dedim sən və sənin orada oturan o problemli şöbənin müdürü, Vasif Bayramov, kreditin müdürü Azər Gəlilov, o vaxt Azər Gəlilov həmin bankın direktoruydu o filialın. Bunlar sizin bu problem, bu əngəlləriniz olmasaydı, bu vəziyyət yaranmayacaqdır. Siz mənlə şərt kəsmişsiniz, söhbət eləmişsiniz, mən pul ödəmişəm və pulu ödəyib qutarandan sonra eviniz gedib çıxarışını almışam, sonra bağışlama eləmişəm. Bu sənətlər notarial qaydada da gəlib başa çatıb, sən deyirsən ki, mən vermirəm evin çıxarışını. Müraciət edirəm ki, Xalqbank ASC-nin, o cümlədən məhkəmə hakimlərinin, Mingəçevirdə, Şəkidə, Ali Məhkəməsinə qədər, Bizim ailənin 9 ildir hüquqlar tapdaq altında qaldı, ailə üzvlərinin. Bizi onların əlindən alsın, sərbəstliyə buraxsın. Artıq gedmişik. Olmasa, ya da gedib, biz səfirin, hər hansı bir dövlətin səfirinin qarşısına qəbuluna gedib, ailəmi buradan köçüb başımızı götürüb getməliyik. Bəli, bunun ayrı yolu yoxdur. Mən gedib çöldə yaşamaq imkanım da yoxdur, nə ailə üzvlərinin, nə özümün. Ya da özümüzü öldürüb bir dəfə qutarmalıyıq.